Wow, face to face, face to face. İndi durmusan burada. Özünü nətər hiss edirsən? Süper. Motivasiya necədir? Əladır. Süper, motivatordan daha da yaxşı. Əla. Mən buradan belə çək. Hamısı sizin podkastlardan gəlir. Allah razı olsun. Hər biri də bir-bir, hamısını bir-bir baxmışam çox sağ olun. Allah razı olsun. Dost belə olar. Bilir ki, mən nə yeyirəm həmişə. Hasibatlıqla bağlı kimdə nə iş varsa dostumuza müraciət edə bilər xan oğlana. Kimin pulu daha çoxdur, daha böyük lazımdır da. Leyla xanımın rəsm əsəridir. Biz mərmərə tətbiq eləmişik.